Paytaxtda ictimai mənəviyyat əleyhinə və milli mentalitetə zidd olan hallara qarşı mübarizə gücləndirilir. Bu məqsədlə bugündən başlayaraq Bakı Şəhər Baş Polis İdarəsinin rəhbərliyi tərəfindən təsdiq olunan tədbirlər planına müvafiq olaraq polisin səlahiyyətləri çərçivəsində konkret vəzifələr müəyyən olunaraq icraya yönəldilib. Paytaxt sakinlərindən daxil olan müraciətlərin, müşahidə olunan sosial neqativ halların təhlili göstərir ki, Bakıda fəaliyyət göstərən bəzi əyləncə istirahət yerlərində, gecə klublarında, barlarda, otel və motellərdə, mərkəzi küçələrdə İctimai mənəviyyat əleyhinə əxlaqa zidd hallar var. Əxlaqa zidd olan bu bütün halların forma və təzahürlərinə qarşı mübarizənin effektivliyini artırmaq üçün milli mənəvi dəyərlərimizə uyğun olmayan davranışların, ictimai əhəmiyyət kəsb edən digər neqativ halların qarşısının alınması üçün kompleks profilaktik tədbirlər həyata keçirilməsi nəzərdə tutulur. Əsasən Səbay rayonu ərazisində yerləşən Fəvvarələr meydanı və Nizami küçəsində, Nəsimi rayonu Səməd Vurğun və Nizami küçələrinin kəsişmələrində yüngül əxlaqlı həyat tərzi sürən şəxslərin profilaktikasına dair tərkibi əməliyyat, təhqiqat, ictimai təhlükəsizlik əməkdaşlarından ibarət fasiləsiz fəaliyyət göstərən xüsusi naryad qrupları yaradılıb. Paytaxtda xidmətin nümunəvi təşkili və aparılması, əsayişin, vətəndaşların qanuni mənafelərini hüquqa zidd əməllərdən etibarlı qorunması nəzarətdə saxlanılmaqla müvafiq tədbirlər davam etdirilir.